Qarşılıqlı anlaşma, mədəniyyətlər arası ünsiyyət, dinlər arası diyaloq, bütün bu amillər sülhə aparan yolun başlanğıcıdır. Konuşmaya büyük bir fırsat. Bakı isə bu məsələdə diyaloq və əməkdaşlıq körpüsü rolunu oynayır. Artıq 6-cı dəfədir keçirilən Ümumdünya Mədəniyyətlər Arası Diyaloq Forumu fərqli etnik, mədəni, dini və dil mənşəyi olan insanları bir araya gətirdi. İqlim dəyişmələri, pandemiya, terrorçuluq, kibir təhlükələr, geosiyasi gərginlik, müxtəliflik, miqrasiya, sülh və təhlükəsizlik, postmünaqişə vəziyyəti, turizm və süni zəka. Bütün bu mürəkkəb məsələlər sülh və qlobal təhlükəsizlik naminə diyaloq mövzusunda keçirilən forumun gündəmindən düşmədi. Bütün panel sesiyalar fərqli fikirlər və maraqlı yanaşmalarla yadda qaldı. Mədəniyyətlər arası diyaloqları ümumi şəkildə müzakirə etmək üçün burada olmaqdan şadıq. Biz bunun dünya üçün çox vacib olduğunu düşünürük. Bildiyiniz kimi, hazırda yaxın və orta şərqdə, Afrikadakı bəzi ölkələrdə münaqişələr var. Hesab edirik ki, insanlar bu məsələləri danışıq yolu ilə və ya masa ətrafında həll edə bilərlər. Burada olmaqdan çox xoşbəxtəm. Dinç yanaşı yaşama haqqında danışmaq üçün bir araya gəlməliyik. Biz istəkləri bölüşmək, gələcəklə bağlı fikir mübadiləsi aparmaq, dünyanı həyatın qalan hissəsi üçün daha yaxşı bir məkana çevirmək üçün buradayıq. Belarusun Azərbaycanla oxşar cəhətləri var. Çünki Belarusda da pravoslavlar, katoliklər, müsəlmanlar və digər dinin nümayəndələri mehriban şəkildə yaşayır. Azərbaycanda da eyni tendensiya müşahidə olunur. Və belə forumlar sayəsində biz ölkələrimiz haqqında ətraflı məlumatlar alırıq, həmçinin dünyada baş verən hadisələrin müzakirəsini aparırıq. Çalışırıq ki, bəzi problemlərin qarşısını alaq. 12 panel müzakirə, 4 plenar sesiya. Forumun məqsədi bəllidir. Yeni siyasət, sənədlər və razılaşmaların formalaşdırılması. Məhz bu məqsədlər təxirə salınmaz məsələlərdə dünya hökumətlərinə təsir göstərmək qüvvəsinə malikdir. Burada əsas mesaj ümiddir. Azərbaycan isə bu ümidi bütün dünyaya yaymağı səmimiyyətlə arzulayır. Forum iştirakçılarının işğaldan azad edilmiş ərazilərə səfər də olduqca maraqlı anlarla yadda qaldı. Dinin siyasiləşdirilməsi, insanlar arasındakı nifaqın qarşısının alınması, islamofobiya, dinindən asılı olmayaraq insanların bərabər hüquqlu olması Şuşa görüşünün ən önəmli mövzuları idi. Xüsusilə də Azərbaycanda bütün dinlərin bərabər hüquqlu olmasına diqqət çəkildi. Dinindən və irqindən asılı olmayaraq insanlar sülh və təhlükəsizlik şəraitində yaşamalıdırlar. Bəli, bu 6-cı Ümumdünya Mədəniyyətlərarası Forum çərçivəsində din liderlərinin Bakı və Şuşa görüşünün əsas prioritet məsələlərindəndir. Ekonomik bir varlıq deyiliz. Əgər dinləri dünyadan çəkib alırsanız, tamamən ekonomik bir varlıq olur. O zaman səndə var, bəndə yoxsa sən yaşama, bən yaşayayım olur. O isə paylaşmayı bilmək, diyarqam olmaq, unselfish olmaq, səndən, bəndən öncə sənin olsun demək ancaq dinlərlə mümkündür. Bir çox yeni ideyalar, gözəl tövsiyələr, möhtəşəm tədqiqat nəticələri. Və nəticə bilirsiniz nədir? Dünyada islamofobiya güclənir və bugün keçirilən beynəlxalq konferans müsəlman dünyasının nümayəndələri ilə yanaşı, digər din xadimlərinin bir araya gəlməsi və bütün mühüm problemləri müzakirə etməsi üçün yaxşı fürsətdir. Bizim üçün bu konferans unikal bir görüşdür. Burada həmkarlarımla, xüsusilə də müsəlman dünyasından dostlarımla müzakirələrə qatılmaq, onlarla fikir mübadiləsi aparmaq əla imkandır. Və düzünü desəm, burada bir tərəfdə dağılmış, bir tərəfdə isə yenidən dirçələn həyatı bu qədər qısa müddətdə insanları yenidən öz evlərində görmək möhtəşəm işdir. Bəşəriyyəti narahat edən qlobal çağırışların diqqət mərkəzinə çevrilən Bakı, tərəfdaşlığın möhkəmləndirilməsi, tövsiyələrin verilməsi, mədəniyyətlər arası diyaloq çərçivəsində mühüm və aktual məsələlərin təşviqi üçün əsas platforma rolunu oynadı. Rəhli Rafiq qızı Emin Əhmədzadə, Mətin Paşayev,
Həftə.